Baxın, buradır Binəqədi rayonu, Binəqədi kəndi, 182 nömrəli məktəbin yanı. Bax, bu vəziyyətdədir qardaş. Kimə də şikayət edirik, bir həftədir gəlib baxan yoxdur. Bax, bu su düz məktəbin yanından gedir, çıxır mərkəzi yola. Oradan da üzü Sentraliyə. Yəni, baba, vəziyyət budur. Uşaqlar, baba, bu zibilli suya bata-bata gedirlər. Bax, bu luku mən neçə dəfələrlə özüm düzəltmişəm. Yenə də xeyir olmayıb. Maşın gəlib çıxıb üstünə, yaman günə qoyub. Amma yəni bunun üstünə maşın çıxmayıb da, bu xətt tutulub. Yəni bunu gəlib açan yoxdur. Hələ dünən bundan betər idi. Yağış yağan günü lap pis gündə idi. Bu yol su basmışdı təmiz. Bir həftədir bura gəlib baxan yoxdur. Lap pis gündədir buralar. Bu da 182 nömrəli məktəb.